İlin sonuna dək regionlarda əsaslı şəkildə təmir olunmayan və ya yenidən tikilməyən bir xəstəxana da qalmayacaq. Bu barədə Quba rayon Mərkəzi Xəstəxanasına təşkil edilən mediator iştirakçılarına məlumat verilib. Son illərdə ölkə üzrə 600-dən çox yeni xəstəxana binasının tikilməsi və əsaslı təmir edilməsi, müasir avadanlıqla təchiz olunması bölgələrdə də əhaliyə keyfiyyətli tibb xidmətinin əlçatanlığını təmin edib. Yeni fəaliyyətə başlayan Quba rayon Mərkəzi Xəstəxanasındakı şərait də paytaxtın tibb müəssisələrindəkindən geri qalmır. Quba rayon Mərkəzi Xəstəxanasının 230 çarpaylıq yeni binası dövlət başçısının iştirakı ilə 3 ay əvvəl istifadəyə verilib. Xəstəxananın nəzdində 73 çarpaylıq regionlararası perinatal mərkəz, 100 çarpaylıq rayonlararası psixonevroloji dispanser də fəaliyyət göstərir. Ərazidə əsas korpusla yanaşı, Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Quba rayon şöbəsi və digər yardımçı sahələr üçün binalar da inşa olunub. 20 şöbədən ibarət xəstəxanada əhaliyə yüksək səviyyədə xidmətin göstərilməsi üçün hər cür şərait yaradılıb. Jurnalistlər xəstəxananın bölmələrini gəzib, müasir avadanlıqlarla tanış olublar. Quba Mərkəzi Rayon Xəstəxanası dövrün tələblərinə uyğun müasir avadanlıqlarla təchiz edilib. Məhz gördüyünüz bu avadanlığın adı isə EYOP-dur. Bu aparat daha çox travmatoloji əməliyyatlar zamanı istifadə olunur. Belə avadanlıqlar və peşəkar həkimlərin olması xəstələri paytaxtdakı tibb müəssisələrinə getmək əziyyətindən qurtarıb. Bura müraciət edən pasiyentlər yaradılan şəraitdən və göstərilən xidmətdən razıdırlar. Dövlənlə qalxdı, ürəyim də pisləşdi. Burası çox düğünət ürəyim. Ona görə daha durub alıb gəldi uşaqlar da. Daha həkim gəldi, o yatırdı, malicə elədi. Şükür Allaha da indi yaxşıyam. Hətta Bakıdakı ixtisaslaşmış həkimlərin köməyinə ehtiyac yaransa belə, bunun üçün xəstənin paytaxta getməsi vacib deyil. Bu zaman cərrahiyyə və reanimasiya otaqlarında quraşdırılan video kameralardan istifadə edilir. Biz istəyirik ki, bizim vətəndaşlarımıza regionlarda səhiyyənin səviyyəsi barədə məlumatı çatdıraq və 2019-cu ilin sonuna qədər bütün Azərbaycan regionlarındakı xəstəxanalar və indiki gördüyünüz bu xəstəxananın vəziyyətinə gətiriləcək. Mediator iştirakçılarına bildirilib ki, son illərdə ölkəmizdə 600-dən çox belə müasir tibbi müəssisə tikilib və mövcud xəstəxanalar əsaslı təmir edilib. İndi bütün bölgələrdə xəstəxanalara müraciət edən pasiyentlərə düzgün diaqnoz qoyub keyfiyyətli müalicə aparmaq mümkündür. Həmin xəstəxanalarda dəfələrlə açıq ürək əməliyyatları və böyrək köçürmələri də aparılıb. Xəstəxanada müasir optik olaraq hər bir reanimasyon zalda, cərrahi bloklarda video kameralar quraşdırılır. Bu kameralarla telesəhiyyə, yəni inkişaf elətdirilir. Ehtiyac olduğu halda daha Bakı şəhərindən ixtisaslı həkimin bura gəlməyə ehtiyacı yoxdur xəstəxanaya. Yerindəcə xəstə birbaşa video görüntü ilə konsilium olunur, göstərişlər verilir, müvafiq göstərişlərə ehtiyac varsa əməliyyatlar olunur, ehtiyac varsa reanimasyon tədbirlərə təyinatlar konsilium şəklində köməkləşir, xəstəyə yardım göstərilir. Quba rayon Mərkəzi Xəstəxanasında görülən mənzərə budur ki, vətəndaşların hər tərəfli tibbi xidmətlə təmin edilməsi, onların müalicə və müayinəsinin yüksək səviyyədə təşkili, uşaqların sağlam böyüməsi istiqamətində icra edilən layihələr dövlətin daim diqqətində və nəzarətindədir. Bütün ölkədə olduğu kimi Qubada da tibbi xidmətin səviyyəsi ildən ilə yüksəlir. Elnur Teymurov, Elçin Qurbanov, Tural Orucov xəbərlər.